Salam əziz izləyicilərimiz, Xəzər rayonunun Binə qəsəbəsində şəxsi tikili evin təqdimatındayıq. Evimiz 5 sotdan inşa olunub, əziz izləyicilərimiz, evimiz 6 otaqdır. Gördüyünüz kimi həyəti çox genişdir. Bu hissədə məhəllədir. Bu yanda məhəllə, evimizin iki tərəfi məhəlləyə baxır. Həyətində sanitar və sanzor qovşağı, əziz izləyicilərimiz, gördüyünüz kimi evimizin kommunalları hamısı qaydasında, işığı, qazı, suyu daimidir. Əziz izləyicilərimiz, evimiz təcili satılmalıdır. Evimizin giriş hissəsidir, koridordur əziz izləyicilərimiz. Gördüyünüz kimi koridordur, amma çox genişdir, bir qonaq otağı kimi. Girişdə solda sanitar və sanzor qovşağı ayrı-ayrılıqdadır əziz izləyicilərimiz, gördüyünüz kimi. Giriş hissəsinin başında əziz izləyicilərimiz, gördüyünüz kimi bir mətbəxdir. Mətbəx hardasa 5-in 4-ə. Sonra daxil oluruq evimizin içinə, əziz izləyicilərimiz. Burada da bir dənə koridor. Koridorun sağında belə bir gözəl yataq otağıdır. Evimizin bir dənə aboyu yoxdur. Bu geniş bir yataq otağı əziz izləyicilərimiz, gördüyünüz kimi çox genişdir. Həddindən artıq genişdir. Harasa 5-in 4-ədir. Bu evimizin qonaq otağı əziz izləyicilərimiz, gördüyünüz kimi qonaq otağı da çox geniş, gözəl. Pəncərələr hətta o qədər genişdir, 2 dənə pəncərə var. Burada da bir yataq otağı da əziz izləyicilərimiz. Burada qapı bağlı deyənə çəkə bilmirik. Bu da həmçinin eyni formada remontludur. Evimizin start qiyməti 62 min manata deyilir. Real alıcıya gözəl bir endirim olacaq. Bu ev kimə maraqlıdır, buyursun səhifədəki nömrə ilə əlaqə saxlasın. Kəlbəcər məktəbin tam yaxınlığına, asfalt yola 30 metrə. Bu ev kimə maraqlıdır, buyurub əlaqə saxlasın. Evimiz 6 otaqdır. Burada da 2 otaq var. Kirakeş üçün nəzərdə tutulub hal-hazırda, amma yaşayış yoxdur. Onu da sizə göstərək. Əziz izləyicim, bu da kirakeş üçün nəzərdə tutulub. Burada əvvəl kiraya adam olub, indi hal-hazırda yoxdur, gördüyünüz kimi. O da çox genişdir. İşığı yandıraq. Bunda kirakeş üçün nəzərdə tutulub, hal-hazırda amma yaşayış yoxdur. Evimiz bu 2 otaqdan əlavə 5 otaq, mətbəx, girişdə bir xudmani qonaq otağı. Evimizin start qiyməti 62 min manata deyilir. Real alıcıya gözəl bir endirim olar.